Rusiyanın paytaxtı Moskvada müşahidə edilən əlverişsiz hava şəraiti 2 nəfərin ölümünə səbəb olub. Bu barədə şəhər meri Sergey Sobyanin məlumat verib. Sürəti saniyədə 21 metrə çatan külək ağacları aşırıb. Sobyaninin sözlərinə görə vaxtında bütün tədbirlər görülüb. Böyük şəhərlərdə parklar və digər açıq ictimai yerlər dərhal bağlanıb. Təhlükə ilə bağlı şəhərdəki monitorlarda və lövhələrdə bildirişlər yer alıb. Amma buna baxmayaraq təbiət hadisəsi 15 nəfərin xəsarət almasına, 2 nəfərin ölümünə səbəb olub.